Onun iş günü adi məmurun iş günü kimi başlayır. Əvvəl nizam intizamı davamiyyəti yoxlayır, sonra lazımı sənədlərə qol çəkir, müxtəlif tapşırıqlar verir. Bir saatdan sonra isə yeni hazırlanan tamaşanın məşqlərində artıq rəhbər kimi yox, aktyor kimi, rejissor kimi iştirak edir. Bu, haqqında söhbət açacağımız şəxs Qazax Dövlət Dram Teatrının direktoru, aparıcı səhnə ustası Saqif İskəndərovdur. Əgər Saqif Bakıda yaşasaydı, o indi çoxdan bəlkə də xalq artisti olardı. Yəni, o elə bir aktördür. Yəni, Saqif aktör kimi xoşbəxtdir ki, onda ampula məsələsi yoxdur. Saqif həm gözəl dramatik rollar oynayır, həm gözəl komediya oynayır, həm də faciə rollar oynayır. Qazax mahalından mən sizlərə salamlayıram, tamaşaçılara salamlayıram. Mən Qazax mahalında o vaxt Qazax rayonunun, indiki Ağstafa rayonunun Kürsəskər kəndində dünyaya gəldim. Ziyalı ailəsində yox, fəhlə ailəsində. Nə anam, nə atam, heç bir ziyalı olmayıblar. Amma ailəmizdə oxuyan uşaqlar olublar. Yəni, savadlı, bugünə nikbin nəzərlərlə baxan, savada, mədəniyyətə fikir verən, ona diqqət yetirən, onu o arzuya çatmaq istəyən insanlar olublar. Mən 5-ci, 6-cı sinifdə oxuyanda, 7-ci sinifdə oxuyanda məndə artıq o arzular baş qaldırdı ki, mən hansı sənətə meyil eləyim. Başladım bəzi balaca cızmaqara yazılar yazmağa, məqalələr yazmağa. Qəzetlərdə çap elətdirməyə, ədəbi fəaliyyətlə məşğul oldum. Qısa-qısa müəyyən məqalələr, harada nə oldu, nə oldu, müəyyən hansısa bir adamlar haqqında, tanımış adamlar haqqında qısa o keyiflər belə yazdım. Və jurnalistik arzusuna düşdüm. Və bu çox uzun sürmədi. Tanınmış bir ziyalımızın, bir xalq artistimizin təsiri keçdi. Mən ona olan böyük bir kənd arasında, o vaxtki elov arasında, o ziyalılar arasında böyük bir məhəbbəti, sevgini gördüm. Onun sənətinə, özünə, şöhrətinə və s. Və məndə bu sənətə biraz maraq artdı. Və mən artıq bu sahə meyillənməyə başladım. Deməli, orta məktəbi bitirəndə artıq siz yəqin eləmişdiniz ki, hansı sənətdir? Hələ bitirməmişdim. Hələ artıq bu söhbətlər gedəndə mən 8-ci, 9-cu sinflərdə oxuyurdum, hələ bitirməmişdim. Və məndə bir başqa qabiliyyət də var idi ki, mən rəsmi əsərləri çəkirdim. Düzdür, mənim rəssamlığa da biraz meylim olmuşdu, rəsmi çəkmək, yazmaq filan, o şüarlar, plakatlar və s. Məktəblərdə mənim işlərim var idi. Ancaq məni bu sənət daha çox özünə çəkməyə başladı. Mən 75-ci ildə orta məktəbi bitirəndə sənədlərimi o vaxtı Mirza Aliyev adına Azərbaycan Dövlət İncisənət İnstitutuna vermək fikrinə düşdüm. Özdə dram kino aktyorluğu fakültəsinə. Bunun əsas səbəbkarı, yenə deyirəm, indi çox böyük məşhur bir aktyor. Respublikanın xalq artisti Tahir Qasımov idi. Allahım oğlu, axır da mənim başıma bir dəfə çək. Şimdi orda onu görmək istəmir. Üzümdən, gözümdən oğurluq yapır. Nə demirsən ana? Qolu? Bələ. Hazır mı? Səni çağırıram, heç səs də vermirsən. Mən ağa? Hə, ağa, mən Maqsəd idim. Çarxozası bıraxmışdım, onu gözləyirdim. Bahçada, bahçada. Ağa, mən də mətarıram. Ağa, bax, gəldim, sənə izin alım, otağı təmizləyim.
Gördüm yoxsa çıxdım. Özün buyurmuşsan ki, sən olmayanda, evdə olmayanda bu otağa girib. Gəçirdə gəl, kafir ol, kafir! Bəlağa, o da qan qorxu yox ha! Bu qoruya etibar eləmək olmaz. Yaxşısı budur ki, gedim sandığı yoxlayım. Sənətə gedən yol o qədər də asan olmadı. Müxtəlif maneələr, problemlər ortaya çıxdı. Ancaq bunlar Saqifi ruhdan salmadı. Deməli, 75-ci ildə mən sənədlərin vermək istəyəndə bu iş baş tutmadı. Artıq sənədlərin qəbulu dayanmışdı, imtihan qutarmışdı. Və mən məcburiyyət qarşısında qaldım ki, mən neyini boş qalmayayım. O vaxtlar həmin ali təhsil bağlı bir orta ixtisas təhsilli bir texnikum da var idi. O vaxtlar Krupskaya adına Bakı Mədəni Maarif Texnikumu. Hətta əvvəllər onun adı kitabxanası texnikumu olmuşdu. Mən sənədlərim orada emək qərarına gəldim. Orada çox böyük insanlarla rastlaşdım. O vaxtlar çox məşhur. İndiki bizim bayaq söylədiyim dostumuz, həm yerlimiz Taliyyəli Qasımovun vaxtı ilə bir yerdə işlədiyi aktyorlar. İndi oranın hazırda o vaxt müəllimləri. Fazil Bayramov, Mirzəbala Məlikov, Nadir Əsgərov, Fikir Əsəki və s. Əsgər getdim və əsgərlikdən sonra, hərbi xidməti başa vurandan sonra qayıtdım. Və qaydanda yenə mən sənədlərimi qaydanda, qaydan kimi yenə vermək istədim İncəsənət İnstitutuna. Yenə də Taliyyəli Qasımov ona məsləhətləşdim. O məsləhət elədi ki, yox, mən elə öz sənətimi, öz təhsilimi elə o getdiyim texnikumda davam eləyim və sonra gəlib İnstitutu oxuyaram. Və oranı da 1981-ci ildə fəqdənmə diplomda bitirdim. Texnikumda təhsil aldığı illər çox səmərəli oldu. O başa çürdü ki, yaxşı sənətkar olmaq üçün hələ çox öyrənməli, hələ çox çalışmalıdır. Mən o vaxtlar Əbilov adına mədəniyyət evi var idi Bakı şəhərində. Həmin mədəniyyət evində Ələsgər Rəhbərov adına xalq teatrı. Və mən gəldim 1980-ci ildə həmin xalq teatrına. Elə o vaxtlar rəhmətlik Adil Qasımov Hüseyin Razi adında bir yazısı var idi Naxçıvandan. Onun Arxalı Dağlar adlı bir əsərinin faciəsinin tamaşasını hazırlayırdı. O tamaşada mən epizodik bir rolda çıxış elədim. Amma buna qədər də həmin dövrdə, hələ həmin illərdə həmin Mədəni Maarif Texnikumunun imtihan diplom işləri var idi, diplom tamaşaları. O tamaşalarda müxtəlif rejissorlar, müəllimlər diplom tamaşaları hazırlayırdı. Həmin tamaşalarda həmin kursların aktyorları, həmin tələbələr iştirak edirdi. Və o həmin kurs rəhbəri kimi məni öz kursunda dəvət elədi ki, dövlət tamaşasında, dövlət imtihan tamaşasında bu Yusif Əzimzadənin Nəsrəddin adlı bir tamaşası idi. Orada Fərzəli bəy rolunu təklif elədi. Və mən birinci kursda oxuyurdum. Olarsa artıq axırıncı kursun tələbələri idi dövlət imtihan tamaşası. Mən orada Fərzəli bəy rolunu ifa elədim. Xanımlar xanımı, xeyir
Aylansı xanımın əhvalı şərifi necədir? Cənəfər Zəlbək, məni soruşursan? Xeyr xanım, mənim məqsudim Xeyransa xanımın keyfini xəbər almaq. Bağışla, ayıb da düşsə Xeyransa mənəm. Görünür ki, bir balaca səhvə yol vermişəm. Nə olar? Hər adının Xeyransa adından mənaca o qədər də ayrılığı yoxdur. Hər ikisi gözəlliyi təmsil eləyir. O ki, qaldı, ad məsələsi, ad məşhur bir şeydir. Ola bilərdi ki, dünya əvvəldən elə qurulaydı ki, zənən xeylaqlarına kişi adı qoyuydular, kişi xeylaqlarına da zənən adı qoyuydular. Məsələ tün, bax, mən bura gələndə sizin nökəriniz qapıdan girib sizə deyirdi ki, Xeyransa bəy hüzura gəlmək istəyir. Mən də daxil olun, sizə bu cür xitab eləyəydim ki, Fərzəli xanımın əhvalı şərifi necə? Hə, cənab Fərzəli bəy, siz burada söhbət eləməkdə olun, mən süfrə hazırlayım. Bircə zəhmət çəkməyin xanım, mənim məqsudim cənab qazını görməkdir. Əgər ki, cənab qazı bu sad ispatı vücud deyilsə, onda mən sonra da öz hörmatımı ona izhar eləyə bilərəm. Xeyr, xeyr, eyləşin, nə sarı filanı yoxdur, indi gəlirəm. Onun ilk yaradıcılıq fəaliyyəti texnikumla məhdudlaşmırdı. Azərbaycan radiosu və televiziyası Saqifin və sənət dostlarının daimi gedib gəldiyi məkana çevrildi. Və həmin illərdə də siz dediyiniz kimi, elə 1980-81-ci illərdə Azərbaycan radiosu deyilən bir radio, indiki bizim ana radiomuz və Azərbaycan televiziyası deyilən bir televiziya məkanımız, yəni bir televiziyamız var idi. O televiziyada və radioda bəzi verilişlərdə biz mütəmadi iştirak edirdik. Ən çox da Azərbaycan radiosunda Firuzə Tələbə Teatrı adı altında bir tələbə teatrı var idi ki, o həftədə bir dəfə, həftənin birinci günləri bir tamaşa hazırlayırdı və onu radio tamaşaçılarına təqdim edirdi. Həmin verilişdə rejissor kimi vaxtlar bizim ssenari sənətindən müəllimimiz olan rəhmətlik o vaxtlar bədii qiraət ustası, gözəl aktyor Fazil Bayramov. Həmin o Firuzə teatrı üçün tamaşalar hazırlayırdı. Həmin tamaşalarda o vaxtlar indiki musiqi komediya teatrının aktyoru olan Ziyadxan Cəbrayılov, bayaq söylədiyim Məzahar Ağayev, Yaqub Əloğlu və s. həmin tamaşalarda iştirak edirdik. Və mən artıq belə qərara gəldim ki, o texnikumu qurtarmamışım. Mən Azərbaycan radiosunda diktor olum. Bu qərara gəldim. Mən həm də Firuzə Tələbə Teatrının tamaşalarında radioda diktor mətnində mən diktor kimi oxuyurdum. Məni biraz tərifləmişdilər deyə o diktor mətnini oxuduğuma görə. Bu üstək biraz məndə yaramışdı ki, elə bəlkə aktyoruq diktor oldum. Və sonra deyirlər ki, diktor müsabiqəsi keçirilməlidir. Müsabiqədən kim keçsə, müsabiqə sözündən işləndə biraz istəmədim. Dedim, birdən keçərəm, ya keçmərəm, istəməyim. Yox, istəmədim. Və nəhayət, 1981-ci ildə Mədəni Maarif Texnikumunu bizi qurtaranda təyinat məsələsi başlandı. 82-ci ildə mən Doğuz Xalq Teatrında rejissor kimi fəaliyyətə başladım. Və bir çox tamaşalar orada Xalq Teatrı kimi. Danışsam biraz geniş olar, onu danışmaq istəmirəm. Bir çox tamaşalar hazırlandı. Özüm də həmin tamaşalarda aktyor kimi iştirak edirdim.
Və nəhayət belə oldu ki, mən artıq gözləyirdim ki, mənim təyinat vaxtım qutarsın, mən qayıdım Bakıya. Hər hansı bir teatrda işləyim. Mirzə Qoşunəli, Saqif İskəndərov. Evi bərbad olmuş. Məni işimdən, gücümdən avara sərgardan edəyik. Gətirib bura. Nədir, nədir səni adam edir? Budur tamam 6 aydır ki, mən bu xarabanın qapısından girmişim. Kaş o günü qılçım sınır. Mənim başıma daş düşsünəyə, bu 6 ayın müddətində 6-ca quruş balalarıma göndərmişəm sən. Bir buna bax, haləndə səddaş. Dövlətinin, kəramətinin, səxavətinin tərifi dillərdə gəsir. Amma yaxşı gidin adını eşit yüzünü görmə. Xudavənd aləm, heç bir bəndəsini bu simsiz sazın toruna salmasın. Şu adama qarın dolu çörək də vermir. Güya deyirlər bu, Cəmi Fəqir Fübağanın dəstgiridir. Mənim imanım cin, Bismillah adı gələndə yox olsun. Əgər indiyəcəm bir fəqirdən ötürü əlini cibinə saldığımı görmüşəm sən. Evim dağılmasın qoşunəli. Pulun ağırlığından az qalır cibim düşsün. Təkləməsən biri kifayət. Boynum da bu da, maşallah. Allah xorusunu boynuna dönüb. Başımdan daşı böyümü çüksün qoşun əli. Tamahın artıqlığı adamı bax belə güləsən. Onun arzuları Qazaxda Dövlət Dram Teatrı fəaliyyətini yenidən bərpa edəndən sonra səhnənməyə başladı. 1988-ci ildə mən artıq hazırlaşırdım ki, o dövrdə artıq 87-ci ildə hazırlaşırdım ki, Bakı şəhərinə qayıdam, hər hansı bir teatrda işləyəm. Və artıq mən o dövrlərdə onu da deyim ki, o söhbətimizdən, o sualdan biraz haşiyə kənara çıxırım. O dövrdə artıq mən Tozda evlənmişdim. Belə desək, loru dildə Tozda məni kəndirləmişdilər. Elə o dövrlərdə. Və həmin qız da məndən ailə quran. Bu şərtdən mənə evlənmişdi ki, mən Bakıya qayıdım. O da Bakı şəhərində yaşamağı çox sevirdi. Və mənim sənətimə çox vurğun idi, sənətimi istəyirdi. İstəyir ki, mən Bakı şəhərində yaşayayım, orada işləyim və tanımış bir aktör olun. Mən də ona söz vermişdim. Amma mən onun sözünü, ona verdiyim sözü pozdum. Bir təklif nəticəsində, bayaq dediyiniz kimi, 88-ci ildə təklif gəldi ki, Qazaxda, bizim öz doğma elimizdə, obamızda, torpağımızda bu teatr yenidən bərpa olur, açılır. Təklif elədilər, o vaxt ki, rejissor, teatrın baş rejissoru Zülfüqar Abbasov xalq artisti, o vaxt ki, teatrın direktoru rəhmətli indi Fərman Rızayev və mən həmin teatra çox məmnuniyyətlə gəldim. Və elə o vaxtdan da bu teatra bağlandım. İstəyirəm ki, Qazax teatrının ənənəsi çox böyükdür. Mən bir dəfə bunu demişəm, ilk azərbaycanlı aktrisa Göhərçin xanım məhz Qazaxlı olub, Tiflis teatrında işləyib, sonra Qazax teatrında. Yəni, Qazaxda teatr ənənəsi həmişə qədimdən olub və
Ve bizim dostumuz, gözel aktörümüz Sagif İskenderov indi bu teatrın hem direktörü hem de aktörüdür. O necə deyirlər? Həmi futbolda deyirləri oynayan məşqçi kimi, trener kimi. Sagif çox istedadlı bir aktördür. Mən onu çoxdan tanıyıram. Lap cavanlıq illərindən, institut vaxtlarından tanıyıram. Onu oynadığı obraz, Yad Qızında çox gözəl obrazı var. Mən onu Cümqay Teatrında festival vaxtı oynadılar, onu gördüm. Sonra Sagifin Tamahkarda oynadığı obraz və digər qatildə oynadığı obraz. Onu mən də oynamışam Azdramada. Sagif də Qazaq teatrında. Mən ona uğurlar arzu edirəm, ona can sağlığı. Çünki Sagif, belə deyək də, əyalət demək istəmirəm. Qazaq mən heç vaxt əyalət saymamışam. Amma hər halda Bakıdan çox-çox uzaq qərb tərəfdə olan gözəl bir teatrın nümayəndəsidir, aktörüdür, ictimai xadimidir, direktoridir. Ona can sağlığı və uğurlar arzu edirəm. Gülən, haradasın? Ay, maşını tez sür, Kərim Gülən. Ay, başın xarab olur. Doktor Kərim deyirəm. Sonra denən ki, xəstə var, təcili onu götür gəbirəm. Ay, deyirsən, səni qovacam, iti qovan kimi. Vətən Gülən, yataqxanıya, tez ol. Maşında olan kimi sonra birini qutarmamış, o birini şikəst eləməyir. Tez ol. Kərim protestor. Hey, ölümü dirildər. Uşaq burada qızdırma işin gəlir. Burada oturub dünya problemlərini eşəliyim. Allah balayını saxlasın, ay Murad qağa. Vətən, dostum, əvvəl adam evin içini sahmana salar. Sonra çörüm. Biraz sonra da böyür başını, vətəni. Adam. Görünür, mən adam deyiləm. Mən sənə bura tənbih eləməyə gəlməmişəm. Mən sənə bu dost qardaş bilib əksən deyirəm. Bu sınaqdır. Sınağa mətiliklə dözmək gərəkdir. Yaxşı. Gəl içək. Bəs pıs-pıs da salladın. Gəl də, gəl. Dostun gəlib, dostun. Yadında dur. Qarqışların çöllərində çödək, balağı çödək şalvarda qaçardıq. Başaq yığıb gətirərdik, toyuqçuca yadına düşürüz. Yəni o sən idin, Murad. Anamın köynəyindən keçirib vətənə qardaş dediyim Murad. Nədir, heç çox dəyişmişəm, oxşamır, ha? Neysə, çək. Bəlkə kəndən sonra sənin başa düşə bildim. Çək. 1989-cu ildə, iyun ayının birində Bəxtiyar Vahabzadənin Dar Ağacı tarixi faciəsinin açılan teatrda, tamaşada mən həmin tamaşada əsas obrazlardan biri olan baş vəzir İbn Tahir rolunu oynadım. Tamaşa çox böyük fəvqiyyətlə keçdi. Çox böyük uğurla keçdi. Dediyiniz kimi çox böyük belə deyək, əks-səda doğurdu respublikada. Və həmin tamaşanın premierasında mənim yadımdadır ki, mənim qohumlarım, əzizlərim, hətta balaca uşaqlarım, yəni o vaxt mənim qızlarım balaca idi. İştirak edirdi tamaşada iştirakçı kimi. Tamaşaçı kimi daha doğrusu. Orada tamaşada tamaşaçılar həmin obrazın ünvanında, mənim oynadığım İbn Tahir obrazının ünvanında mənim ifama görə çox böyük söhüşlər söhüşlər. Onu da qeyd edelim ki, sizin oynadığınız obraz mənfi obrazıdır. Mənfi obrazı olduğu üçün çox böyük söhüşlər söhüşlər. Hətta mənim qızım hələ indi də danışır ki, mən dözəm, mənim istədim olaraq cavab verim tamaşaçılara. Onlar tanımırlar mənim qızımdır. Bu təbii şeydir, olmalıdır. Obrazın ünvanına deyilən şeylərdir, mənfi obraz olduğu üçün. Və bu çox uğurla keçdi bu tamaşa və bir neçə tamaşa oynandı. Və bundan sonra bu tamaşanı hazırlayan bilirsiniz ki, o vaxtlar indi Müngəçevir teatrında işləyən Respublikanın xalq artisti Zülfiqar Abbasov idi. Və bundan sonra yenə də böyük bir
belə deyək, o da böyük bir əsər idi. Tacik əsər olan Şəhrabi Əliyevin Xoca Nəsrəddin adlı bir əsəri var idi, yadına gəlir. Molla Nəsrəddin və Əzrail tamaşası adınla Zülfüqar Abbasovun quruluşunda o tamaşa hazırlandı. Orada mən Molla Nəsrəddin rolunu ifa etdim, baş rolunu. Və bundan sonra başlandı Mehdi Hüseynin, xalq yazısı Mehdi Hüseynin İntizar tamaşası. O da böyük bir əsər. Orada da Zeni Şəmi adında bir obraz. O da bir mənim yaşıma uyğun olmayan yaşca, məndən böyük, yəni mən yaşca çox böyük bir obraz. O da belə deyək ki, komediyidir bir obraz. Çox maraqlı bir obraz idi, maraqlı əsər idi. Çox maraqlı oluyordu, çox yaxşı idi tamaşalar. Və sonra o vaxtdan da bu yana bir neçə tamaşalar və o tamaşaların sayı çoxalır, gəlir illər uzunu, illər keçir. Və bugün bu tamaşaların sayı 50-dən artıqdır və bu teatrda, çəksə bu teatrda, yəni Qazaq teatrının tamaşaların sayı 50-dən artıqdır və bilirsiniz ki, həm də mən, həm də rejissor kimi, həm direktor fəaliyyəti bir tərəfə, inzibati bir tərəfdən, həm mən rejissor kimi hərdən tamaşaları hazırlayıram. Öz rejissor, içimdən gələn o rejissor, o açdığını mı deyim, nəyi biraz doldurmaq üçün, onu eləmək üçün. Və həm də ki, bəzən hansısa tamaşalardan çıxış edirəm. Hələ 1989-cu il iyun ayının 1-də o teatr yaranan gündə, yəni ikinci dəfə həyata başlayan vaxtı, demə, Bəxtiyar Vahabzadənin Dar Ağacı belə bir piyesindən o açılış oldu o vaxt. Və onda mən də bir qazaqlı kimi dəvət olunmuşdum və çox yüksək səviyyədə açıldı, yüksək aktor potensialı. Gözəl rejissor quruluşu, yəni direktor var idi orada, Fərman adında o. Yəni o vaxt belə bir təmtaraqlı açıldı, yəni güclü bir teatr kimi açıldı. Yaxşı aktor, aktrisa ansambl var idi. Sonra burada belə oldu ki, bayaq dediyim kimi, bir 3-4 il fəaliyyətsiz dayanan vaxtı, 97-də məni dəvət edəndə, məhz həmən o tarix yadıma düşdü ki, 89-cu ildə o teatr açılanda orada Sagif kimi, Əhməd kimi, Hacı kimi, yəni onlar yadıma düşdü ki, orada yaxşı aktor potensialı var. Ona görə mən razılıq verdim və gəldim. Gəldim və başladıq fəaliyyətə. Elə ilk dəfə biz başladıq birinci Alov tamaşasını Mehdi Hüseynin və orada məhz Sagif İskəndərov mənim dublör oldu. Fərhad Kamalov rolündə. Və mən Hacı Qəmbər tamaşası götürəndə Hacı Qəmbərin məhz Sagifə verdim. Çünki bilirdim ki, onda o komediya daha güclüdür, çox güclüdür belə. Orada qəribə bir əhvalat oldu. Əhməd özü çox gözəl aktordur Əhməd. Girdi mənim kabinetimə, dedi ki, tarim mənim o Hacı Qəmbərdə rol bölgüsündə mənə belə gəlir ki, bir balaca səhv var. Çünki Sagif özü teatrın rejissoruydu. Həm rejissoruydu, həm aktoruydu, gözəl də aktordur. Dedim ki, Əhməd, kimi deyirsən sən orada, hansı rol bölgüsü? Mən bilirsən ki, gələn kimi 5-6 tamaşaya baxdım və bütün aktorları tanıdım. Kimə nə rol vermək olar da, o Alov tamaşasına görə. Dedi ki, Hacı Qəmbər mənə belə gəl ki, düz bölünməyib. Dedim, nə, Hacı Qəmbər oynamaq istəyirsən? Başda dedim, mən də ona cəbi vermişdim, cəbi rolu. Əhməd də qərib aktordur, yəni o da həm belə dramatik və yaxud faciəvi rollar alır. Dedim, onda belə eləyir. Mən o rola səni daxil edirəm. Bir gün sən məşq edərsən, bir gün Sagif məşq edər Hacı Qəmbərdə. Və cəbini də Sagifə verərəm, Sagif də. Bir gün cəbini məşq edər, bir gün Hacı Qəmbəri. Və bir 3-4 məşqdən sonra bir gün Əhməd müəllim yenə gedir mənim kabinetimə, dedi Tarim müəllim. Siz Hacı Qəmbəri Sagifə verməkdə çox düz iş görmüşsünüz. O rol elə əsl onundur. Görürsünüz ki, yəni demək istəyirəm. Və Sagif ondan sonra doğrudan çox rollar oynadı. Yəni o, mən olan vaxtı, sonra da məndən sonra da indi bütün baş rolları da oynayır. Yəni Hacı var orada gözəl, sonra İlqar var orada gözəl aktör. Yəni onlar da əsas rollarda çıxış eləyəndi. Yəni Sagif sözün əsl mənasında aktördür. Gəl.
Burada ne var sen bak? Hiç ayağa, otağa ilişkin. Ya bak ya. Kanı tapşırın. Her şey belli. Rakim niye kaçıyor? Bundan hoşlat değilsin ki. Yok ayağa. Aa, yüzüne ne oldu? Kola attı. Kömürcü ha değiliz. Yetme. Bel ağa. Yetme de biraz soğuk su gel. Başla. Bu kızı bir gün görmeyen de deli divanı uğrandım. Bir katadan kurtarıp duvara teze katıya düşer olmuş. Hiç bilmem neyim, ne tanem. Yok, kendinden savayı gayri elaz yok. Şeriyete göre özüyle böyle bir savaptı. Zarafat değil, 8 yaşından indiye sen büyüdüm, bu dereceye getirmiş. İndi, böyle bir latifeni elden koysam, ben ahmak demezler. Sen mesela köpeği diye düşeni tulaban yiyin olur. Alca ya. Mene bu sinninde köpeği demeyi olmaz. Menesi mi? Hiçbir çabana kaydım var. Oh, maşallah. Elhamdülillah üstümeye. Ben evvel istedim bir şeyi de hatırladım ki, bu benim kino faaliyetimin lap birincisini ben yaddan çıkarttım bayağı söylemedim. Eğer onu da kino hesab eləmək olarsa, hələ mən Mədəni Maarif Texnikumunda oxuyanda, birinci kursda oxuyanda hətta, mənim onda 20 yaşım var idi, hətta təxminən belə. Mən onda bir diplom işində, bir operatorun, kino operatorun diplom işində. O da diplom işi televiziya üçün çəkilirdi. Bu telefilmdə sevgililər, iki nəfər idi. İki sevgili, bir oğlan, bir qız. Bir çox adamları yoxlayandan sonra mən o, həmin oğlan mən oldum. O qız da mənim tələbə yoldaşım o vaxtlar tələbə yoldaşım Sevil Abbasova adında bir qız. O qız nişanlıydı. Nişanlıydı. Bizim çəkilişlərimiz oldu o vaxtlar. İndiki bulvarda, dəniz kənarında. Bütün cəmaat yığılıb bizə baxırdı orada və mən hətta qıza deyə söylədim ki, Sevil, bundan sonra sənin nişanına o oğlan qaytara bilər. Deyir ki, mən razıyam, qaytarsın, çəkib film alasın. Razı oldum. Çox maraqlı bir şey idi o vaxtda bizim üçün. O bizim gəlmiş üçün. Çox maraqlı idi, çəkildik. Və ilk, yəni, belə deysək, o telefilmlə mənim kino fəaliyyətim başlayıb. Və sonra dediyiniz kimi belə gələndə, ümumiyyətlə təvazökarlıqdan az olsa deməliyəm, qeyri-təvazökar səslənsə də. Mən həmişə çalışmışam ki, hər yerdə, hər bir işimdə birinci olum, seçilim. Mən orta məktəbdə də birinci olmuşam, oxuduğum sinifdə, nə mənada birinci olmuşam. Ona görə yox ki, bütün dərslərimi 5-nə oxumuşam, yox. Mən hamının diqqət mərkəzində olmuşam, mən müəllimlərimin diqqət mərkəzində olmuşam, mən ədəbiyyatdan İnşa dəftərlərini müəllimlə mən yoxlamışam. Mən yoxlamışam, müəllim qiymət yazılır. Həmin müəllim sağdır deyə bilər. Mən xəttim çox gözəl olub. Hətta sinif jurnallarını həmişə müəllimlər mən yazmışam. Xəttim gözəl olduğu üçün. Bundan sonra, deməli, belə götürəndə, hərbi xidmətdə mən komandirlərimin gözündə ən sevimli bir soldat əskər olmuşam. Məni primer, belə rus demişkən, nümunə göstərdilər gənc soldatlara, əskərlərə. Nümunəvi bir soldat kimi. Həm də incisənət işçisi olduğum üçün, bəlkə ona görə bəzi mənə çox diqqət var idi, sevgi, məhəbbət var idi xanilərin tərəfindən. Və bundan sonra texnikumda oxuduğum dövrdə və ondan sonra oxuduğum institutda oxuduğum dövrdə həmişə diqqət mərkəzində olmuşam, həmişə birinci olmuşam. Bilmirəm, bu bəlkə mənim xoşbəxtliyimdir, bəlkə mənim bir, müəllim, nədir bu, ona görə ki, mən hamıdan talantlıyam, istedadlıyam, yox. Nəsə belə alınır. Və indi onu da deyim ki, o vaxtlar məndən Sənət Universitetində bir yerdə təsir alan, yəni bir qrupda oxuduğum, indi bir gün çox üzdə olan bir tanınmış xalq artisti, Mənsum İbrahim. Hətta o tələbəlik dövründə o artıq opera teatrında işləyirdi. Məcnun olan ölürdü, Leyli Məcnunda.
o və s. mənlə oxuyan tələbələr və bir çoxları mənlə fəxr edirlər ki, onlar biz sənlə fəxr edirik ki, sənlə bir qrupda oxuyuruq. Sənlə bir stol arxasında oturub sənlə bir yerdə dərs alırıq. Və bundan sonra teatra gələndə və teatrda da mən həmişə bir aktyor kimi yaxud da bir radi bir işçi kimi mən rejissor köməkçisi, mən aktyor, mən truppa müdürü, mən zam direktor müavini və yaxud gün direktor. Mən bu mərhələləri pillə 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 pillə, yəni birdən bu gün gəlib direktor olmamışam. Və bu gün direktor olmağa baxmayaraq mən bu gün yenə teatrda həm fəhləyəm, səhnə fəhləsiyəm, həm yer gəlsə direktor müaviniyəm, həm quruluşçu müdürüyəm, həm truppa müdürüyəm, həm rejissor köməkçisiyəm, həm aktyoram, həm rejissoram və s. Həm də izləmaçım. Mən həm də sizdən bir yerdə ilk dəfə bir tamaşaya, ilk dəfə bu teatrda quruluş verdik, müştərək. Elçin çox bugün məşhur dramaturq, yazıcı, xalq yazıcı Elçinin, yəni Elçin əfəndi. Çox məşhur, tanınmış bir əsəri Qatil. Bu Qatil tamaşası artıq getmişdi Akademik Milli Dram Teatrında, Rus Dram Teatrında və sonra biz tamaşanı hazırladıq. Məncə 2006-cı il idi. 2006-cı il. Bu tamaşanı biz rejissor kimi hazırladıq və özüm də orada baş oldum. Və sən özün şahidsən ki, bu tamaşanın tərmüvəfəyyətlə o tamaşaya baxanlar, hətta mənim müəllimlərim gəlmişdir o tamaşaya. Mən orta məktəbdə mənə dəst edən deyən müəllimlər. Nifrət edirlər mənim oynadığım obrazı ki, az qala sən öldürmüş, o obrazı edir. Bunların danışığında bu premierdən sonraki müzakirədə söhbətlər olmuşdur. Və bu gündə elə tamaşaçılar var ki, həmin tamaşaya 3 dəfə, 4 dəfə baxmış adamlar indi bu gün yenə tamaşaya baxmaq istəyirlər. Həmin tamaşanı arzuyurlar, baxsınlar. Və bundan sonra mən bu teatrda biraz o rejissor açdığımı doydurmaq üçün Əhməd Orucuoğlunun sonuncu serialında bir komediyasını hazırladım. O da çox belə bu gündə müvəffəqiyyətlə gedir. Ən çox oynanan tamaşalardan biridir. Siz də mənim kimi serial basınız. Hə! 2003-cü ildə deməli ulu öndərimizin ümummilli liderimizin Heydər Əliyevin sərəncamı ilə mən prezident oldum. Yəni o təltif olundum, mən də o adamları çatmışdım. Və 2005-ci ildə indiki prezidentimiz möhtərəm İlham Əliyev sərəncamı ilə yenə həmin prezident mükafatına layiq görüldü. Onunla deyim ki, 2 ildən sonra Qazax Dövlət Dram Teatrının 75 yaşı tamamlandı. 75 yaş həm də yubiley deməkdir. Özü çox böyük yubiley. Və bu yubiley yəqin ki, yuxarı dairələrin diqqətində olacaq. Eyni zamanda bu teatrda can qoyan, bu teatrda çalışan, fəaliyyət göstərən insanların əməyi qiymətləndirilməlidir. Sözsüz. Mənə elə gəlir ki, bu 75 illik yubileydə
Güman eləyək ki, güman eləyik və ümid eləyirik. Çünki ümidsiz yaşamaq həyatda olmaz. Hər şeyə biraz nikbin yanaşmaq lazımdır, ümid eləmək lazımdır. Mən 75 ilə bağlı artıq bizim nazirlik qarşısında məsələ qaldırmışam rəsmi surətdə. Artıq bir neçə ay bundan əvvəl. Biraz vaxta hələ olduğu üçün, vaxta bir qədər müddət qaldığı üçün onlar gözləmək mövqeyində olmağımı təklif edərlər və mən də gözləyirəm inşallah salamatçılıq olsun, sağlıq olsun. Yəni 75 illik böyük bir rəqəmdir, böyük bir tarixdir və onu biz Mədəniyyət və Turizm Nazirliyinin xətti ilə, onların sərəncamına, rəhbərliyinə yəni ki, biz bunu həyata keçirəcəyik və həm də ki, bizim rayon rəhbərliyimizin səyi, qayğısı, diqqəti nəticəsində biz bunu eləyəcəyik inşallah. Onlar da çox bu günü çoxdan gözləyirlər, inşallah gözləyirlər. Onlar da gəlmək inşallah və cuma edirəm ki, həmin gündə də, həmin vaxtda da bizim teatrda çalışan çox yaxşı bizim aktrisalarımız, aktyorlarımız, rəssamlarımız və s. rejissorlarımız yəni ki, ad almayan və bu adın belə deyək ki, adları gecik, fəxri adları gecikmiş insanlar, yaxşı artıq bəlkə də ötmüş insanlar var ki, onlar da bu işə layiqdirlər və onlar da inşallah elə, yəni ki, mən olmaqla bir yerdə, mənlə bir yerdə olmaqla söz yox ki, mən də elə olardan bir yerdə. Yəni ki, bu adları təqdim olacaq. İnşallah. Sayın Hanım, bir şey deyim. Ümumiyyətlə, teatrın həm görünən tərəfi var, həm də görünən tərəfi. İş növbədə insanları bunun görünən tərəfi cəlb edir. Gözəldir, hər şey yaxşıdır, hər şey müvəffəqiyyətlidir. Aktyorlar keyf içində yaşayır. Ancaq səhnə arxası məqamlar. Elə məqamlar var, onu heç kim görmür. Teatr həyatında çox az insanlar, çox az aktyorlar məncə olub ki, sən də özün çox böyük teatrlarda, daha böyük teatrlarda işləmiş adamsan, bilirsən. Bir aktyor bir tamaşada bir neçə rol oynasın. Bu çox az hallarda baş verir. Deməli, bu oynadığım Qazaq teatrında o aktor kimi işlədiyim dövrdə 1994-cü ildə, dəqiq yadımdadır. Deməli, Bolqar yazısı Pancho Pancevin 4 Ekiz adında bir əsəri tamaşaya hazırladı. 4 Ekizin nağılı. Və bu tamaşa bizdə Qızıl Rəzik adında tamaşaya hazırlandı. Tamaşanın rejissoru rəhbərliyi. 4 Ekizlər, onların biri Ağ Papaq, Gül Papaq, Qırmızı Papaq, Çal Papaq. Hələsinin bir adı var. Onların ancaq papaqları dəyişir, ancaq papaqlarınla bunlar fərqlənir. Başqa geyimləri də, üzləri də, sifətləri də, daxilləri də bunları bilir. Amma xarakterləri başqa. Onların xarici görkəmində ancaq papaq dəyişir. Dörd obrazı mən bir tamaşada oynamışam. Səhnədə dörd qapı, dörd giriş, dörd çıxış. Hərəsi bir obrazın qapısı. Və hər biri ayrı-ayrı obrazlar, hər biri ayrı-ayrı xarakterlər. Sadəcə, vizual görkəmləri bunların eynidir. Bundan sonra 95-ci ildə Karl Wittlinger'in Alman dramaturgu, Ulduzdan düşən adam əsəri. Üç aktyor bir səhnədə. Bir tamaşada üç aktyor. Bir aktrisa, iki aktyor. O aktrisa Xanirə İskəndarova ümumizdə işləmiş, Şura teatrında işləyir. Xanirə İskəndarova 7 obrazı oynuyordu. Bir tamaşada 7 obraz. Mən oynadığım, mən 6 obraz mən oynuyordum bir tamaşada. 6 obraz hamısı ayrı-ayrı. Hamısı müxtəlif, biri keşiş, biri, nə biləyim, belə deyək ki, bizim dilimizdə isə kənd sovetinin sədri, biri meyxanaçı, kafedə işləyən meyxanaçı, biri nə biləyim nə və s. 6 obraz. 6 ayrı-ayrı adamlar, 6 xarakter, 6 sifət, 6 dənə geyim, 6 dənə müxtəlif yaş xarakteri, yaş görkəmi və s. Və biz bu tamaşa ilə 1995-ci ildə
Bakı şəhərində keçirilən eksperimental tamaşalar festivalında iştirak eləmişdik. Və həmin tamaşada deməli tamaşa festivalın diplomuna aktyorlar isə müxtəlif qiymətli hədiyələrlə mükafatlandırmışdı. Bu mənim bu gün də yadımdadır. Bu teatr tarixində çox az bir şey olur ki, tele tamaşada olur ki, tutaq ki bir aktyor bir neçə obraz olur ki, tele tamaşada dəyişir və kinoda da ola bilər. Amma canlı səhnədə canlı şəkildə saat yarım ərzində, 2 saat ərzində bu qədər obrazı canlandırmaq, oynamaq çox çətin bir şeydir. Bax, bunu mən eləmişəm. Bu da var, bu da olur. İndi bu gündə tamaşalar hazırlanır, maraqlı tamaşalar hazırlanır. Bu gündə var. İnşallah sabah da olacaq. Və güman edirəm ki, mən elə bu gündə sabah da inşallah gələcəkdə də Allah imkan versə, həm aktyor kimi, həm rejissor kimi hələ direktiv fəaliyyətimi qoyuram kənara. Bu inzibati bir sahədir. Bu sahədə yəni öz işlərimizi davam edəcək. İnşallah. Saqif İskəndərov yaşının və sənətinin coşqun çağını yaşayır. O daim axtarır, arayır, öyrənir. Çünki hər bir iş zəhmətlə əldə olunur. Saqif üçün isə zəhmət çəkib iş görmək bir zövqdür.